Hörmətli dinləyicilər, gecəniz xeyir olsun. Bakı vaxtı saatlarımız 11-ə 5 dəqiqə işlədiyini göstərir. Studiyada sizinlə Tofiq Əsənsoydu. Yaxın bir saat ərzində biz məlum bugün artıq il dönümünü qeyd elədiyimiz 30 aprel hadisəsini sizinlə birgə anacağıq və o hadisələrə qayıdacağıq. Anacağıq həmin insanların ümumiyyətlə ümumilikdə hadisəni bir daha nəzərdən keçirəcəyik və bu müzakirələrimizdə siz də iştirak edə bilərsiniz. Və ümumilikdə müzakirələrimiz zamanı sualım sizə belə olacaq. Hörmətli gənclər, siz bugün öz təhlükəsizliyinizdən əminsinizmi? Və bugün təhsil aldığınız tədris ocağında siz nə dərəcədə bugün təhlükəsizliyinizdən sığortalanmısınız? Müzakirələrimizdə iştirak etmək istəyənlər 902 SMS nömrəsi vasitəsilə bizə SMS-lərini göndərə bilər. Bütün mobil operator abunəçiləri bizə yaza bilərlər. Həmçinin 493 22 58 nömrəli telefona da zənglər qəbuldur. Belə, hörmətli dinləyicilər, xatırladım ki, artıq ötən saatda mən sizə açıqlamışdım. Studiyamızın qonaqları da olacaq. Dövlət Neft Akademiyasının elmi işçisi Faiq Rüstəmbəyov bizim qonağımızdır və Akademiyanın tələbəsi İlkin Şirəliyev. Hər ikinizi salamlayıram, xoş gəlmişsiniz. Və hörmətli qonaqlarım, 2009-cu ilin aprelin 30-unda Gürcüstan vətəndaşı 29 yaşlı Fərdə Qədirov məktəbin Bakı şəhəri Dilarə Əliyeva küçəsi 227 saylı ünvana yerləşən 2-ci korpusuna daxil olaraq inzibati binanın 1-ci mərtəbəsindən 6-cı mərtəbəsindən qarşısına çıxan bütün şəxslərə Makarov tipli tapançadan atəş açmışdı. Nəticədə, hörmətli dinləyicilər, 12 nəfər həlak olmuşdu və 13 nəfər də müxtəlif dərəcəli bədən xəsarəti almışdı. Daha sonra o, özünü də öldürmüşdü. Bu bizim bildiyimiz quru faktlardır. Mən istərdim hal-hazırda siz bizim hal-hazırda qonağımız olaraq, eyni zamanda bu hadisənin canlı şahidi olaraq, hadisənin canlı şahidi kimi bu hadisəni necə xatırlayırsınız? İlk öncə biz studiyamızın təcrübəli müəllim qonağı Faiq müəllimlə danışacağıq. Faiq müəllim, buyurun, eşidək sizi. Mən ayın 30-unda saat 9-da işə qalmışdım. İşə gələndə eşittim ki, bir yarım saat keçəndən sonra ki, nəsə səs gəlir. Mən də elə bildim ki, tələbələr zərafat üçün o pikardalar var. Bəli. Atırlar onu, onun səsidir. Partlayış səsləri gəlir. Mən də o üçün getdim qabağa, açdım qapını, otağın qapını. Bu moment mənə güllə vurdular. Güllə vurandan sonra mən yıxıldım, bir də simaşka dayıldım, mənə şey eləyəndə dişim zat damısı tökülmüşdü, patron girmişdi, gözümün altından, ağzımdan çıxmışdı, qalmışdı ağzımın içində. O 13 nəfər yaralılar siyasında siz də varsınız demək? Mən də varam, amma. Ondan sonra huşumu itirmişəm, aparıblar mənə reanimasiya. Mən daha yaşını bilmirəm. Ardınca heç bir belə deyə, təbii məsələdir. Yəni, görə bilməmişsiniz necə? Görə bilməmişəm. Sadəcə dərs gedirdi və siz dərs keçirdiniz. Mən dərs keçirmirdim. Mən girmişdim müdürün otağında, işim var idi orada. Birdən gördüm, bu səsləri eşitdim. Qapını açan kimi mənə güllə dəydi. Heç üzünü də görə bilmədim mən. Belə momentan elə bil ki, mən qapını, o mənə qapının dalında qapıdı, gözləyirdi. Siz çıxarsınız. Qapını açan kimi güllə səsi gəldi, vurdu mənə bura, mən də tutdum buramı elə bildim ki, gözümə vurur, gözüm tökülür. Mən də yıxıldım yerə, sonra da mənə qapdılar uşaqlar yaxşı ki, tez götürüblər, açıblar qapını, görüblər ki, mən yerdəyəm. Götürürlər, məni qapıblar, aparırlar maşına, oradan da aparırlar. Xəstəxanaya. Nə yaxşı ki, belə deyək də, sağ qala bilmişsiniz, Allah sizə şəfa versin və uzun ömür bəxş eləsin. Faiq müəllim, biz rektorun otağı 1-ci mərtəbədə mi yerləşirdi? Rektorun otağı o birisi binada. O birisi binada idi, yəni. Biz təzə binadayıq, o rektorun otağı köhnə binada. Diyor, sizin daxil olduğunuz həmin otaq, yəni rəhbər işçinin otağı neçə, 1-ci mərtəbədə idi? Yox, 2-ci mərtəbədə. 2-ci mərtəbədə. Artıq o 1-ci mərtəbədə gülləliyə, yəni üçünü görə-görə gəlib qalxmışdı 2-ci mərtəbəyə. Adin oldu. Keçək sizə ilkin siz necə xatırlayırsınız o hadisələri bir tələbə olaraq? Aprelin 30-u deməli. Gəlin, bu mikrofonla mümkün olsa danışın.
buyurun. Aprelin 30'u deməli, birinci saat dərsimiz oldu. Saat 9'un yarısı dərs başlayırdı və mən 9'a 25 dəqiqə qalmış dərsə gəlmişdim, gecikmişdim 5 dəqiqə. Buna görə keçib ən arxada oturmuşdum. Haradasa 10 yarısı radələr idi. Birdən partlayış səsləri gəlməyə başladı. Bizim pəncərəmiz açıq idi, sinifin pəncərəsi. Və biz bunu əvvəlcə Faiq məm dediyi kimi fişəng səslərini oxşatdıq. Bayramlarda nazır paket səslərini. Sonra birdən koridorda giliz yerə düşdü. Və o gilizin yerə düşməyindən səs gəldi. O səsdən ayırt edə bildim ki, bu silah səslərdir. Onda deməli bir nəfər də qadın qışqırdı aşağıda kimsə. Və biz elə mən elə fikirləşdim ki, ya bu kimsə polisdir, kimsə güllələyir ya da iki tələbə kimsə bir-birinə vurur. Və arxadan uşaqlara qışqırdım ki, deməli silahdır, bayıra çıxmıyor və bir iki nəfər də qışqırdı. Amma uşaqlardan bir ikisi qapını açdı ki, nə olduğunu bilsin. Bizim də sinif həmin Faiq müəllim olduğu mərtəbədə, ikinci mərtəbədə ortada yerləşdiyi üçün koridordan aydın görünür dəhlizdən. Deməli bu artıq ikinci mərtəbənin dəhlizində hərəkət edirmiş. Və bizim uşaqlar qapını açanda bu uşaqları görüb və mən arxada oturmuşdum, elə gördüm uşaqlar girdi içəri, bir də arxalarıca müəllim təlaşlı şəkildə arxaya qaçdılar. Digər uşaqlar da arxaya qaçdı. Bir iki nəfər mən bir yanında bir iki tələbə yoldaşım. Arxadan partaları qabağa atdıq ki, və artıq hiss elədi bu içəri gəlir kimsə. Bir iki nəfər də qrup yoldaşım, o cümlədən Cəmiyev Ervin qapını tutdu, çəkdi özünə tərəf və bu dərs prosesi bu zaman idi. Müəllim də içəridə dərsə dərs gedirdi. Onun yer dərsin ortası idi. Və qapını açmaq istəyəndə qatıq hiss elədi ki, açılmır, gördü açılmır. Qapı da ortası şüşəli qapı idi. Və o artıq dayanmadan şüşənin arxasından bir güllə atdı. O şüşə qırıldı. Şüşə qırıldı və güllə Ervin boğazına dəydi. Ervin yerə yıxıldı, mən onu görməmişdim. Və gördüm ki, dağılışdılar artıq qapının ağzındakı uşaqlar, Ervini çəkmişdilər sinifin küncünə doğru. Ervinə güllə dəydi, o qaçdı. Yəni güllənin vurdu qaçdı. Qaçmadı, yıxıldı. Yox, cinayətkar. Cinayətkar. Şüşə deşildi və güllə dəydi. Üstündən 1-2 saniyə, 5 saniyə keçmişdi. Biz artıq Ervinə güllə dəyəndə sonra partaları atırdıq qapının ağzına ki, bu içəri keçməkdir. Və gördüm ki, şüşə sındı. Əlindəki silahla şüşə sındı. Başımı yuxarı qaldıranda gördüm artıq qapının o bir tərəfindən mənə baxır kimsə. Elə 1-2 saniyə göz-gözə gəldi. Bildim ki, vuracaq, uzandım üzü üstə yerə. Üzümü çevirib əks istiqamətə uzandım. 2-3 saniyədən sonra hiss etdim ki, bədənimdə bir zərbə oldu və yanğı hiss elədim bədəndə. Kəmərin sol tərəfdə aşağı hissəsindən güllə girib sağ tərəfdə budumdan çıxmışdı. Və sonra ayağımı tərpətdim, gördüm ayağım işləyir. Hiss olduğu üçün elə o qədər ağır hiss eləmirdim. Durdum, qaçdım. Bizim də sinif o Neft Akademiyası azılan balkonun ağzında yerləşirdi, o balkona qaça bilirdi. O balkona qaçdıq. Sonra deməli dekanatlıqdan uşaqlar, bizim dekanatlıq da sinifin yanında yerləşir. Dekanatlığın uşaqların yarısı keçmiş dekanatlığa. Çıxdılar bayra və məni də dekanatlığa saldılar, Ervini də. Və sonra çox qan itirmişdi artıq Ervin də, mən də, vəziyyətimiz pisləşirdi. Ervin sağdır mı indi? Ervin sağdır, bəli. Vəziyyətimiz pisləşirdi deyə içəridə datışma səsləri gəlirdi hələ də. Və biz bayra da çıxa bilmirdik, bilmirdik ki, nə baş verir. Sonra uşaqlar belə qərara gəldilər ki, bizi ya piləkənlə, ya qutqalarını bir-birinə bağlayıb sallasınlar. Və hər ikisinlə cəhd elədi. Birinci dəfə piləkənlə sallamaq istədilər aşağı-aşağıda. Digər tələbə yoldaşlarım tutmaq istəyirdi. Alınmadı. İkinci dəfə qutqalarını bağladılar bir-birinə. Və bu da alınmadı. Bir 5 dəqiqədə orada kaldı, balkonda dayanandan sonra artıq polis əməkdaşları bizə bildirdi ki, ikinci mərtəbəyə polislər qalxıb, çıxa bilərsiniz və biz yenə həmən öz sinifimizdən keçib qapıya çıxdıq və gördük ki, həqiqətən də mülki şeyində mühafizə orqanlarının əməkdaşları artıq qapının ağzındadırlar. Fərdə Qədirov artıq yuxarı mərtəbədə idi, artıq özünü itirə eləmişdi. Bəli, yox, hələ atışma gedirdi. Hələ atışma gedirdi. Biz çıxanda hardasa üstündən 15 dəqiqə keçmişdi hadisənin və mən bildiyimə görə bir 45 dəqiqə kimi orada atışma gedib. Mənim qrup yoldaşım, sağ olsun, aşağı düşürtdü qucağında və yerə qoydular. Hələ təcil yardım maşın gəlməmişdi deyə bir taksi saxlatdırdılar. Taksiyə qoyanda Ervin də, mən də ilk təcil tibbi yardım maşın gəldi. Əvvəlcə məni, sonra da Ervini
Hemen maşına koyup ikimiz bir yerde bir sayılı klinik şehir hastanesine gittik. Orada birinci dereceli cerrahi ameliyat oldu. Ben aydındır. Yani Allah'a şükür ki ne yaxşı ki sağ kalmışsınız ve böyle deyip de bu ben size böyle bir sual verim her ikinize. Devlet tarafından size kömek oldu mu? Yardım oldu mu Faik Melim? Buyurun. Oldu ya. Neler oldu? Konkret hansı tedbirler görüldü? Pul verdiler de. Pul verdiler. Müalice olunmak için. Müalice olmaya, müalice hemen. Cerrahi ameliyatı. Ondan sonra işte urologiyada yatmışam, orada müalice eləmişəm. Göz poliklinikasında gözümün xrustalikini dəyişdiriblər. Dişlərimi düzəltmişəm. Özüm də şəkərəm. Həmişə də şəkər dərmanı zəlidir. Təbii məsələdir. İndi bundan sonra yəni bu xərclərin hamısını dövlət edib sizin üçün. Siz hörmətli İlkin, sizə kömək olunmu? Yani bizə də deməli ilk növbədə bütün xəstəxana xərclərini dövlət özü çəkdi. Aha. Yəni konkret pul verilmədi, deməli belə başa düşürəm. 20.000 manat məbləğ. 20.000 manat. Sizə də mi? 20.000 manat. Hə, buyurun. Sonra xəstəxana xərclərinin hamısını dövlət üzərində götürdüm. O 20.000 manata daxil deyildi xəstəxana xərcləri. Aha. Bütün xəstəxanada qaldım. Bütün xərcləri dövlət üzərinə götürdüm. Sonra da 20.000 manat pul. 20.000 manat pul. Aydın oldu. Burada bir sual yaranır hörmətli həmsöhbətlərim. Özünü qoruma hissi bugün başqalarını qorumaq hissindən güclüdürmü hörmətli Faiq müəllim? Hər halda siz müşahidələrinizi necə müşahidə edirsiniz? Bugün özünü qoruma hissi başqalarını qoruma hissindən güclüdür insanlarda, gənclərdə? Qoruma hissi necə mən edeyim ben? Bak Ali bak bu hadiseden nümun olarak gelin ilkin bu vakte siz danışın Faik Bey başa düşecek zaman geçecek yani özünü müdafiye edersen özünü müdafiye etme hissi ne derecede güçlüdür yoksa başkalarını etraftaki gençleri koruma hissi ne derecede güçlüdür? Bence o sınıfta olan grup yoldaşlarım bir de ben esil öyle diye demezdim ki herkes özünü korumak için orada çalıştı çünkü en azından benim yanımda olan grup yoldaşlarım ve Ervin onun yanında olan bir iki tələbə yoldaşımız qaçıb gizlənə də bilərdi. Biz bunu eləmədik, çünki içəri girsəydi fəsadlar daha da ağır ola bilərdi və biz cəhd elədik ki, içəri girməsin. Ervin qapını tutmuşdu, mən dediyim kimi biz partalar atırdıq qapının ağzına ki, içəri keçə bilməsin. Amma yenə də son nəticədə insan özünü fikirləşir. Amma deməzdim ki, sırf özümüzü qorumaq üçün, yəni hər ikisi var idi. Hər ikisi var idi. En azından bu fədakarlıq olmasaydı bugün siz burada eləşməyəcəksiniz. Yəni siz də tələbələr yəni aparıb klas eləmişdilər Faiq müəllim. Elə mi? Mən tələbələr olsun müəllim. Bizim müəllimlər dedilər, kömək elədilər tələbələr. Apardılar, qoydular mənim maşına. O maşını da apardı mənim prəmə. Simaşkı. Müəllimlər nə dərəcədə aktiv idi bu köməkləşmişlərin ilkin? Müəllimlər... Yoxsa ancaq tələbələr idi yəni bu işlər? Müəllimlər yox idi orada, çünki koridorda heç kim yox idi. Hələ öz otağında belə deyildi. Bizim bir müəllimimiz, hörmət etdiyimiz müəllimimiz vardı və o da əlindən gələni edirdi. Xeyr, amma öz qrup yoldaşlarım çox sağ olsunlar, fədakarlıq göstərdilər həqiqətən. Minnətdarıq onlara həqiqətən də, Allah onlara kömək olsun. Sizə, hörmətli həmvətənlərim və dinləyicilər, Yaşar Əliyevdən sitat gətirmək istəyirəm. Bakı Şəhər Baş Polis İdarəsinin rəis muavini. Bugün bildiyiniz kimi Neft Akademiyasının yanında piket, belə deyilə, bir aksiya keçirilməyi nəzərdə tutulmuşdu. Bakı Polisi Azərbaycan Dövlət Neft Akademiyasında baş verən faciənin il dönümünə əlaqədar olaraq Cəfər Cəbbarlı heykəli ətrafında icazəsiz etiraz aksiyası keçirmək cəhdinin qarşısını alıb. Mən istərdim hal-hazırda virtual da olsa o belə deyək, aksiyadan müəyyən görüntülər təsəvvürü sizin üçün yaradım. Hörmətli dinləyicilər, kimlər ki olmayıb. Aksiyada, yəni belə deyək, anım aksiyasında iştirak etmək istəyən bax bu gənclər, tələbələr əvvəlcə bax akademiya tərəfə yönələrək himni oxuyublar. Himn oxunur və himnin ardınca müəyyən belə deyək, artıq kəlmələr də işlənilməyə başlandı. Qalışa, qalışa.
Dağılışın kəlmələrindən dərhal sonra daha bir insanın çağırışı. Baba, anım tədbiri ilə gəlmişəm. Bizim əzizlərimiz ölüb çıxıb. Azərbaycan xalqı xalas. Cavrı mən sadə yerinizə gedirəm. Cavrı mən sadə yerinizə gedirəm. Mən aşığı bilmirəm nə dərəcədə polis belə deyək, həm vətənimiz izah eləyə bilib, həm insanlara hadisənin necə olub olmamasını. Və belə bir əsaslandırma var idi ki, bu icazəsiz etiraz aksiyası həqiqətən icazəsiz olub. Yəni təklif olunub bu hadisənin keçirməsi ilə əlaqədar müəyyən yerlər, lakin tələbələr müəyyən mənada bu işdən razılaşmayıblar. Yəni bu inad edir Dövlət İmtahan Akademiyasının qarşısında bunu ediblər. Məsələn başqa bir nöqtəyə nəzərən bu gün siz ilkin dərsdəydinizmi? Yəni bu hadisələr zamanı yoxsa? Bu gün mən qrup yoldaşım Ceyhun Aslanov Şirvan şəhərində olan qrup yoldaşım rəhmətə gedib bu hadisələrdə və biz onun İl dönümü qeyd edirdiniz. Şirvan şəhərində idik, bəli, qeyd edirdik. Ora getmişdiniz. Bəli, Şirvan şəhərində idik. Faiq bəy, bu dəstərin gedişatına bu aksiya bugün mane oldu mu? Mən heç nə görməmişəm. Mən saat 11-də çıxıb getmişəm. Hara getmişdiniz? İşdən çıxmışdım. İşdən çıxıb getmişdiniz. Mən belə şey görməmişəm. Görməmişsiniz bu hadisələrə bağlı. Baş prokurorluğun belə bir belə deyək də araşdırması var və belə bir nəticəyə gəliblər. İlkin nəsə demək istəyirsiniz bu? Yox. Gürcüstan vətəndaşı Qumaşyan Mardun Grigoryeviç terrorçuluq və digər maddələrlə təqsirləndirilir. Yəni məhz bu hadisənin 30 aprel 2009-cu ilin hadisəsinin törədilməsi ilə əlaqədar. Yəni sifarişçi kimi təqdim edilən erməni əsilli bu şəxs hörmətli dinləyicilər, Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin terrorçuluq və digər maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilməsi barəsində müvafiq qərar qəbul edilib artıq. Mən istərdim hal-hazırda düzdür, məhkəmə prosesi davam etməkdədir. Məhkəmə prosesində siz də mən bilən, müəyyən ifadələr işlətmisiniz. Gedişat haqqında Faiq müəllim, buyurun sizdən başlayaq. Nə yerdədir bu gün proses, nə yerdədir? Aynı üçündə keçiriləcək, yəni də məhkəmə olacaq. Mən çağırdılar, soruşdular ki, hadisəni danış. Mən deyim ki, mənə vuran adam ölüb. Mən onu elə-belə görmüşəm, dəcə görməmişəm. Amma orada oturan uşaqları mən tanımıram. İfsu, mənim ifadəm qutardı. Sadəcə bu. Yəni siz sadəcə gördüklərinizi demişsiniz, yəni bildiklərinizi. Bir gördüm, necə sözə danışdım indi. Orada da belə danışmışam ki, qapını açan kimi sizə güllə dəydi və siz özünüzü itirdiniz. Yıxılmışam, yıxılmışam yerə. Qapı da bağlanmışdı. Yaxşı ki, qapını açdılar bizim uşaqlar. Gördülər ki, mən orada yerin gerdəyəm. Hatta heç, bəlkə heç açan da olar. Olmasaydı belə deyəndə bu taleyin qismətidir. İlkin bugün doğrudan da sizin verdiyiniz ifadələr ümumiyyətlə məhkəmə prosesi necə gedir? Çağırılırsınızmı, danışırsınızmı? Bəli, məhkəmə prosesinin artıq bir hazırlıq iclası, bir də əsas məhkəməsi olub. İçində iştirak etmişik. Keçən iclasda biz ifadəmizi verdik. Yəni burada danışdıqlarımı orada da dedim. Bəli, artıq o işdən bu ağlım kifayət qədər məlumatımız var. Erməni axtarışdadır. Pul verib, elətdirib. 4 nəfər də saxlanılıb bundan bağlı. Yəni növbəti iclasda mayın 3-üdür. Yəni də iştirak edəcək yəqin ki. Sadəcə bilirsiniz, məndə həqiqətən də ən təəssüf doğuran hal oldu ki, bu hadisənin törədən Fərda Qədirovdur. Təbii ki. Bu azərbaycanlıdır. Necə ola bilər? Azərbaycanlı olmasa bunu necə eləyə bilər bu? Azərbaycanlı deməzdim çünki. Yox, bu azərbaycanlıdır. İndi biz desək ki, yox, azərbaycanlı hesab eləmirik, amma bu heç nəyə dəyişmir. Yəni bu faktiki bu milliyyətçi azərbaycanlıdır. Onda Azərbaycan qanı yox idi. Ola bilməz idi onda Azərbaycan. O Gürcüstanda yaşayıb. Yox, Gürcüstanda yaşayan çoxlu azərbaycanlılarımız var. Yox, bilirəm, yəni, var. Amma o Gürcüstanda yaşayıb. Vəbşi, onun valideynləri, onlar Avverlə məşğuldurlar, Podolskada. Mən ola 100% bilirəm ki, atası, anası orada, o da orada idi. Niyə onu qoyublar, gəlib, qalıb tək burada 5 ay Gürcüstanda qalıb, örgənib orada güllə atmağı zad eləməyə. Amma onlar ifadələrində bildiriblər ki, Fərdanın belə ümumiyyətlə silaha marağı zadı heç olmayıb sən demə. Yəni belə tərbiyə verməmişik biz ona. Kimi ifadələr. Mən dedim də, möhkəmədə dedim mən. Onların onun atasının anasını oraya gətirmək lazımdır. İfadə versin. Görsün necə o valideynlər oturub orada ağlayırlar o ölənlərin
anası atası orada oturup ağlayırlar. Fahim Əlim, indi valideyn günahkar ne derecede günahkardır? Bu başka meseledir. Yani valideyn ne derecede cevaplı olabilir Fərdə? Belki doğrudan da Fərdə nelerinsə başka təsirlərinin altında buna gedib. Hansı ki valideyn istəyərdi mi ki Fərdə bunu eləyəsin? Siz mənə bağışlayın. Mənim rəhmətli anam deyirdi mənə. Sənin 100 yaşında olsa sən mənim uşağımsan. Anladım sizi. İyi bildim bu ne derecede? O da, onun da, onun da 100 yaşı olsaydı o onların uşağı değil. Onlar geldi, onun nezarette saklamak. Nezarette saklayırdı ya onu. Onu oradan bırakmak lazım. Başlaştım sizi, başlaştım ama bilirsiniz ona kalsa fark vermem. Kimse gelir haricde tesis alır, kimse gelir müstəqil hayatını yaşayır. İnsanın özünden de çok şey yasadır, ondan da razılaşmak lazımdır. Bak, siz necə düşünürsünüz ki? Faiq müəllim düz deyir, tüm valideyn, o ifadələrində var ki, orada valideyn deyir ki, bu uşaq birinci sinifdən, yəni özünə qapalı uşaq olub və mən bildiyimə görə 7-ci sinifdə artıq bu məktəbi tərk edib, oxumaq istəməyib. Mən elə gəlir, onun tərbiyəsində müəyyən nöqsanlar, küsurlar olub ki, elə əgər 7-ci sinifdə əgər valideyn bu uşaq oxumaq istəmirsə, mən belə görmüşəm ki, mənim valideynlərin axıra kimi oxumamda israr ediblər. Tərbiyəmlə ciddi məşğul var. Orada valideynin günahı çoxdur. Onu gəlin nəzarətsiz buraxmasın. Bəli, nəzarətsizliyi bir də 7-ci sinifdə, yəni öz başına uşaq 1-ci sinifdən 11-ci sinifə kimi uşağın yəni oxumağa meyli olmur heç kimin. Mənə gəlir ki, oynamaq istəyir uşaq, qaçmaq istəyir. Valideynin də əsas işi odur ki, uşağı oxuzdursun, uşağın üzündə nəzarət eləsin, tərbiyəsini versin. Yəqin ki, və bu əməlli başlı belə deyək də, özü ölümə gedirdi, bunu da özü dərk edirdi. Yəni özü özünü vurub və görün nə dərəcədə bu insan təsir altında olub ki, yəni bunu eləyəndən sonra özü özünü də vurma. Bu kamikadze idi. Bu bunu hər adam bilmirəm nə dərəcədə. O kamikadze deyildi, o narkoman idi. Sizin bir narkoman idi o. Kamikadze belə iş eləməz. Kamikadze öz millətini qırmaz. Tam öyle doğrudur. Kamikaze, her şey mən elə bir kamikaze görməmişəm ki, en azından bax, hesab edək ki, bu Moskvada baş verən bu metro terror hadisələrində də Çeçin kamikazelərini bildirdi bunu, ama en azı bir Çeçin lap kamikaze de olsa da öz millətin bunu etməzdi. Çox təəssüf edirəm, çox təəssüf edirəm, belə insanlar olur. Ama bütün bunların başında yenə mən belə qənaətə gəlmişim ki, bax, baş prokurorun qənaəti də budur ki, Qumaşıyan Mardun Qriqoriyeviç. Demək, bunun başında erməni durulmuş yenə də. Erməni bir insan. Bax, erməni terrorunun daha bir nəticəsidir bu. Bunu belə demək olar. Yəni, öz belə deyə meşədə deyilən iğnə sapından belə deyə baltalamaq. Dünyaya bəyan edəcək, bax, bugün, bax, ilkin siz, Faiq müəllim, siz. Bugün, bax, bu hadisələri, bu terrorları, bizim başımıza gələn bəlaları nə dərəcədə təbliğ edə bilirik və bugün nə işlər görülür? Bir siz müəllimsiniz. Ən azından bunun üçün uşaqlara nələrsə başa salarsınız mı tələbələrə və yaxud da ki, hansı təbliğat işləri konkret görülür? Təbliğat işləri nə görə bilər? Mən heç fikrimdə də olmaz idi ki, mən işə gəlim, məni vursunlar. Yox, təkcə bu hadisəni yox. Ümumiyyətlə tutaq ki, bizim başımıza gələn müharibə ilə bağlı, soyqırımlarla bağlı. Bugün siz bir bizim gənclərin bugünkü bu təbliğat formalarını dünyaya bəyan etmək yox, bizim belə dərdlərimiz var, belə başımıza əməllər gəlib. Necə bəyənirsiniz? Aktivdirlər yoxsa yox? Mən tələbələrə deyərdim ki, ayıq olsunlar. Ayıq olsunlar. Vətənpərvərlik eləsinlər. Lazım olanda vətəni qorusunlar. Belə-belə işlərə mən bilən, necə deyirlər, bu təşkilatlara, terror təşkilatlara, qarışmasınlar. Bu terrorla bir şey eləmək olmaz. Terrorla günahsız adam gedir. Günahsız adam. Görürsən ki, oturub məsciddə namaz qılır, Allaha dua edir, bomba atırlar onun içinə. Bu nədir? Terrordur bu. Bu Allahsız adamlardır bunlar. Heç bir məntiqə sığmır. Heç bir məntiqə sığmır. Allah evinə bomba atır. Mən də belə hesab edirəm. Anladım sizi. İkin, doğrudan da bizim gənclərin, bax, necə düşünürsünüz? Bax, aktivdirlər mi nəsə bir? Məsələn, bu belə bu məlum hadisə ilə bağlı. Bilirsiniz ki, bax, bunun başında erməni durub. Nə edirlər biz? Yoxsa bir virtual informasiya müharibəsində nələrsə eləmək olar? Mənə gəlir artıq. Bugün biz bunu yeni öyrənmişik ki, bunun başında erməni durub. Çünki ən azından aprelin 12-sinə kimi
biz bilmirdik bu haqda ki, bu Mardun Qumaşyan adlı bir şəxs də var. Hı-hı. Bizdə olan məlumat təkcə o ki, bu erməni kömək eləyib buna, Sergey Qriqoryan kim idisə, hı-hı, silah almağına. Biz, yəni, mən elə gəlir ki, təbliğat gedəcək bu haqda. Biz saytlarda, deməli... Səhv etməyəsə xüsusi bir sayt yaradılmışdı, deyəsən, bu hadisə ilə bağlı. Bu haqda xəbərim yoxdur, mən, amma sonradan məlumatım olmuş, deyəsən. Saytlarda mənim videolar yerləşdiririk bu haqda, tələbələrin şəkillərini yerləşdiririk. Və mənim onlar haqqında kifayət qədər məlumat verməyə çalışırıq ki, bu insanlar bugün terror qurbandır. Və mən əgər bunu yetərincə təbliğ edə biləcəyik ki, biz erməni terrorun nəticəsi kimi 12 günahsız insanımız öldü, 13 insan yaralandı. Fərdə Qədirov maskalı idi. Maskada idi, nəmi? Yoxsa yox, yoxsa açıq şəkildə gəlmiş. Açıq şəkildə. Bax, bugün terrorçunu necə tanımaq olar sizcə? Bax, hər halda bilmirəm, nə dərəcədə insanı müəyyən edə bilər ki, bax, gördüyü insan terrorçudur, necə düşünürsünüz? Bayıq müəllim, bax, bəlkə də sizin həyat təcrübəniz nədərsə mən... Necə tanımaq olar simaca? Bu qeyri-mümkün. Yəni, demək istəyirsiniz ki, bu vizual görkəmlə heç inanmaq olmaz, yəni kim? Məyyən mənada bilsən gözləmək ki, ehtiyatlanmaq ki, bax, bundan terrorçu ola bilər. Məsələn, təbii ki, Avropada çox mənfi bir tendensiya yaranıb ki, terrorçu yalnız kimsə başını bağlayan və yaxud da ki, tutaq ki, saqqal saxlayan, yəni İslami insanlar ola bilər, amma bu işlə təbii məsələdir, belə deyil. Və mən çox təəssüf edirəm, artıq Belçikada da səs çoxluğu ilə hicablı qadınların ümumiyyətlə hicab bağlamaq qadağan olmuşdur. Amma bu, halbuki terrorla o qədər də bağlı deyil. Yəni, xüsusi bir sizin təsəvvürünüz yoxdur ehtiyatlanmaq üçün təcrübə. Yəni ki, tanımaq olsaydı o insan gəlib Neft Akademiyasına girə bilməzdi, heç onu gördükləri yerdə zərərsizləşdirərdilər. Əgər tanımaq olmaz. Tanımaq olmaz. Məlum məsələlərdən artıq bir il ötür. Bax, bir il ərzində nələr dəyişdi sizin üçün, nələr oldu? Yaxşı sualdır. Bəlkə faydalı nələr dəyişdi, bax, təsəvvürünüzdə? Nə işlə dəyişmədi, nə? Nabalıq, mən bıçağacan əziyyət çəkirəm. Danışmağımı görürsünüz də. O güllərdən sonra olub. O qədər qan dolmuşdu mənim. Qardıma. Mən 15 gün qan tüpürürdüm. Mən bir 6 ay danışa bilmirdim. İndi yavaş-yavaş səsim açılır. Mənim əziyyətim bu olub. Şəkərdən əziyyət çəkmişəm. İndi də görürsünüz, səsim... Bu mənim belə özləm. Buna bütün bunlara rəqmən bizə gəlmişsiniz və bu hadisənin təfərrüatları barəsində bizə deyirsiniz. Bunu özlə çox təqdirə layiq bir halda ilkin. Dəyişib nələr sizin üçün? Çox şey dəyişib. Ən azından keçən il 30 aprelə kimi hər bir gənc olduğu kimi bir dəqiqə boş vaxtım onda hansısa xəyallar qururdum, hansısa arzular. Amma bugün bir dəqiqə boş vaxtım onda mənim fikrimdə yalnız 7 tələbə canlanır. Orada rəhmət edən insanlar canlanır. Mən Fərdə Qədirova, ermənilərə qarşı nifrət canlanır. Mən bugün artıq başqa şey fikirləşə bilmirəm. Belə deyək. Çox şey dəyişib bu baxımdan. Görün. Bir ildir uşaqlar rəhmətə gedirlər. Mən onların valendinə, anasına, atasına baş əyirəm. Allah rəhmət eləsinlər onu. Bilsinlər ki, bizim Azinin kollektivi hamısı onlarındandır. Allah onlara, uşaqlara rəhmət eləsin. Biz mütləq verilişin sonunda onları bir sükutla, bir dəqiqə sükutla anacaq. İlkin, bax, bütün bu hadisədən sonra insanlara inam etməyib sizə etibar. Bax, hər insana etibar edə bilirsinizmi, yoxsa bu sizi sarsıtdı? Mən fikirləşməyəm ki, bu ətrafımda olan insanların günahıdır. Çünki hər bir cəmiyyətdən belə mənfi obrazlar çıxa bilir. Və bu, belə deyək, mənim üçün bir dərs oldu və mən həmişə, yəni, erməni terrorun Xocalıda olan videolara baxanda, Qarabağda olan videolara baxanda, ermənilərə qarşı, düşmənə qarşı kifayət qədər nifrət var ürəyimdə. Və bu hadisədən sonra artıq mən bir şey haqda fikirləşirəm ki, mən bugün ən azından Azərbaycan gənci olaraq mənim bu hadisənin heyfini çıxmağa ən azından bir şansım var. Və əgər növbəti Qarabağ müharibəsi olsa, yəqin ki, Azərbaycan gənci, bugünkü Azərbaycan tələbəsi gedib onun mübarizə aparmaq. Bu hadisənin heyfin çıxacaq. Anladım sizə.
Mən bütün bu hadisələrdən belə bir nəticə çıxarıram ki, əslində mütləq və mütləq bizim ali təhsil ocaqlarında maksimum dərəcədə təhlükəsizlik tədbirləri gücləndirilsin. Məsələn, mən bilirəm ki, konkret universitet tanıyıram ki, orada tələbələri düzdür yoxlayırlar. Amma onların vatmanı üçün yox, məsələn, qovluqlarını yoxlayırlar da məsələn. Yəni bu dəqiqə istəsən ora rahat şəkildə lap qumbarayla gir içəri, partlat. Belə şeylər var. Bax, bugün elə Götəy Neft Akademiyasını və digər ali təhsil ocaqlarının təhlükəsizliyi necə qorunur müşahidələrinizin nəticəsi? Onu deyə bilərəm ki, ən azından keçən ildən bu vaxta kimi vaxt olub ki, mənim tələbə biletim evdə qalıb və məni içəri buraxmıyorlar. Yəni, bəncə qorunur, çünki ən azından bunu özüm görmüşəm. Məhz bu hadisədən sonra, hə? Bəli, bu hadisədən sonra, yəni, tanıyırlar da ki, orada yaranan tələbələrdən amma... Son anda bıraxıblar, amma əvvəlcə müəyyən əngəllər olub. Tələbə bileti yoxlanır bütün tələbələrin, sonra bıraxılır. Yoxlanır. Bayıq mənim, siz necə görmüşsünüz, yəni müşahidələriniz? Məni tanıyırlar. siz çalışmırlar. Yox, yox, ümumiyyətlə sizdən heç də, siz müəllimsiniz. Yəni, sadəcə, məsələn, gelib çıxarkən görürsünüzmü, məsələn, tələbələri bəzən yoxluyurlar hamısını? Yoxluyurlar, bəli. Hamısı yoxlanır. Başqa universitetlərə gedib eləməmişsiniz, getməmişsiniz. Heç. Hələ gedib çıxmamışsınız. Və ümumiyyətlə, doğrudan da bu, sizcə bunun çox şey asılıdır mı bundan? Mən bilən, deyəsən, Neft Akademiyasında hətta kameralarda, deyəsən, quraşdırıldı ondan sonra. Bəli, quraşdırıldı, bəli. Hər mərtəbədə indi kamera var. Hər mərtəbədə? Otaqlarda yox, mərtəbədə sıfır? Yox, mərtəbədə. Və ona kim, ayrıca bir insan vardı, yəni baxır ki, ayrıca bir şəxs mi var, məsul şəxs? İzləyir hamısını. Və təbii ki, bu doğrudan da hamısında bütün ali təhsil ocaqlarında olsaydı, doğrudan da bu çox yaxşı olardı. Və ən azından tanınar, misal üçün, bilinərdi ki, necədir. Növbəti bizim ötən saatdakı mövzumuz belə dinləyicilərimizdən ki, bugünkü gənclər nə dərəcədə özünü müdafiə etmək qabiliyyətindədirlər. Yəni, tutaq ki, sizə adi vəziyyətdə hücum olunsa, özünüzü müdafiə eləyəcəksiniz, yoxsa vurub qaçacaqsınız. Bugün bu hadisələri görmüş bir şəxs kimi necədir vəziyyət? İndi hal-hazırda Faiq mənim sizin yaşın kateqoriyanızı nəzərə alaraq təbii məsələdir. Yəni, tam olaraq siz özünüzü müdafiə eləyə bilməzsiniz. Sizə kömək, gənclərin dəstəyi lazımdır. Amma müşahidələriniz necədir? Bax, bugünkü gənclər doğrudan da özlərini belə situasiyalarda, ekstremal situasiyada itirirlər, yoxsa belə necə? Özlərini müdafiə eləyə bilərlər? Yox, orada... Bir dənə oğlan rəhmətə gedən Savalan Cabbarov. Savalan cəhd göstərib ki, mını ilə əlbəyaxı olsun, amma bu mını vırıb. Vırıb öldürüb, elə? 7 güllə dəymişdi. 7 güllə, elə? 7 güllə vurmuşdu ona. Yəni, tək Savalan yox, 3 nəfər olmuşdu deyəsən. Ayaz Savalan, bir də Yusif Məndəliyev deyəsən. Üçü birbaşa bundan əlbəyaxı? Yox, üçü birbaşa yox, ayrı-ayrı, amma müqavimət göstərmişdi. Müqavimət göstərmişdi, üçü də ölmüşdü, üçünü də öldürmüşdü. Yəni, elə hamısı müqavimət göstərmişdi. Yəni, o tələbələr heç kim qaçıb arxadan vurmamışdı. Hamısı üzbəyüz, üz-üzə gəlmişdi. Və mən qrup yoldaşım rəhmətli Aslanov Ceyhun eşidib ki, 4-cü mərtəbədən səsdir və ona bildiriblər silah səsdir. Yenə dayanmıb, düşüb 2-ci mərtəbəyə görüb, bu atır, qaçıb üstündə nə inirsən və bunu çatan kimi üzündən vurmuşdu. Yəni, oradakı insanlar hamısı müqavimət göstərib, yəni, şəhid olmuşdu, belə deyərdim. Yəni, o insan rahat şəkildə gəlirdi, belə kim qabağına çıxırdı, rahat vururdu. Rahat şəkildə və heç bir ifadə demədən, heç bir söz işlətmədən. Əslində, əli silahlı olan bir şəxsə hücum eləmədi. Bu insan nəsə qəbul eləmişdi ki, o belə qorxmaya gedib cəmatı vururdu. Bilirsiniz, bu dəqiqə siz deyirsiniz, həçəndə onu kamikaz adlandırmadınız. Amma bu tipli belə adlandırsaq, o insanlar bəzən terrorçu, yəni terrorçular konkret heç bir belə deyə də, nə narkotika, nə içki düşündürmür. Onlar öz məqsədi var, onlar artıq beyni işləmir onlar belə deyə də, onu heç nədən qorxmur. Onun məqsədi özünün bildiyi bir şeydir. Orada. Nəsə, psixotrop, nə şey qəbul edib o? Bu, ekspertizadan, tibbi ekspertizadan məlum olur mu, yoxsa hələ yox? Qanında deyəsən, qan təmiz çıxıb deyəsən, qanında heç bir şey olmayıb. Qan təmiz. Amma belə deyək də, hələ ki, mən bildiyimə görə rəsmən o terrorçu deyil, yoxsa... Terrorçudur, çünki bugün artıq iddiam olunan 4 nəfərin 3-ünün üzərində 214 dününcü maddə ilə 2 iddiam var. O da terrorçuluq. Terrorçuluq bağlı, eləmiş. Terrorçuluq. Bax, terrordan biz danışdıq, tutaq ki, siz müvafiq bir orqanın rəhbərisiniz, hesab edəyəsiniz, bir gənc olaq və yaxud da Faiq mənimsiniz. Terrorla mübarizə necə aparardınız, nəyini yərdiniz? Terrorla mübarizə... Onu bilmək lazım. İşçiləriniz var, nə qədər işçiləriniz var, nəyini... Mən belə agentlər bu belə şeyləri.
Necem Mubarek, KGB zat. Onlar biraz terörlə Necem Mubarek zat. Bir siz hər bir yerə KGB-nin təhlükəsizlik xidmətinin orqanlarını gətirib cəlb eləmək olmazsa, görün Azərbaycan nə qədər şikayətlər ola bilər hüquqi şəxsə. Amma bu xüsusi bir qaydalar özünüz üçün müəyyənləşdirmisiniz? Məsələn, nə edəmək olar bununla bağlı? Çünki bu çox aktualdır. Bax görürsən, gözləmədiniz bir məqamda. O Nabil, mən bilirəm ki, o terörçüdür. Aha. Mən onu ya polisiyaya davət edirəm, ya özüm onu bir cəlb edirəm. Yox, terror artıq terrorçu öz işini görəndən siz onu polisə təhvil verə bilməyəcəksiniz. Bu təbii məsələdir. Qabaqçada mübarizəni mən deyirəm. Hə, də. Mən... Lakin viziyanız var? Var, yəni iki tərəfdən mübarizə aparmaqla, bir sırf terrorçu ilə mübarizə, bir də maarifləndirmə işi aparmaqla, terrorla mübarizə aparmaqlar. Gənclər arasında, uşaqlar arasında maarifləndirmə işi aparmaqla. Yəni terrorçular yetişməsin terrorun deyə. Terrorun nə qədər pis bir şey olduğunu, günahsız insanların öldüyünü, ata-anaların necə gözü yaşlı qaldığını uşaqlara yetərincə aşılaya bilsək. Və əgər bu cəmiyyətdən terrorçu da çıxmaz, kamikadze də çıxmaz. Bəlkə mənim konkret bir təklifim var, siz bəlkə də faiq mənə bilərsiniz. Sovet vaxtında belə bir şey var idi, durujniklər. Durujniklər hansı ki, məsələn onlar polislərə kömək edirdi, mən səhv etmirəmsə. Bəlkə onu indi də tətbiq edəyə, bəlkə kömək ola bilər, necə düşünürsünüz? Mən də heç polis görmürəm küçədə. Niyə görmürsünüz? Gedə mən sənə qədər istəyirsiniz polis göstərim. Elə bugün Neft Akademiyasının yanında nə qədər polis var idi, sizə göstərmək olar. Mən şeyin yanında oluram, kömür meydanı yanında. Bilirsiniz də, məhlə necə məhlədir də. Mən orada polis zat görmürəm. Amma şoluqlu məhlədir. Amma polis görmürəm mən orada. Dünən yoxsa gün, saat 7 idi, mən durmuşdum işə. Hazırlaşırdım gelmeye. Birden biri gelip premoy mememe. Bura kafeydi. Saat 7 saat. Evi, evi deyip kapını ve bunu sor. Yok, kapı açılıydı. Bura kafeydi. Böyle bakıyorum, ne diyorum, görmüyorsun bu evdi. Kafe, böyle kafe ola. Böyle böyle bak. Heyetimizde o kadar kvartrant yaşıyor ki. Hiç anladım sizi, başa düşdüm sizi. Bu qədər daha çox belə deyə məişət problemlərinizi siz canlandırırsınız. Mən başa düşdüm, ən azından insanları tanımaq üçün siz bir sözlə dəstəklədiniz. Bu durujniklər bu lazım bir şeydir. Dəstəkləyirsiniz. Eləmi? Lap yaxşı. Mən düşünürəm ki, belə bir doğrudan da bu da bir belə deyə terrorla mübarizənin bir yoludur. Məsəl üçün Sovet dövründə polislərin köməkçisi ola biləcək bir şeydir. Ən azından bu bir təklif idi. Bacarda qədər bununla mübarizə aparsa, bu bizim xeyrimizə olar ki, 30 aprel hadisəsi yenidən canlanmasın. Hörmətli qonaqlarım, İlkin və Faiq bəy. Bu hadisəni və hörmətli dinləyicilər, bu hadisəni mən düşünürəm ki, hər il müəyyən mənada anmaq lazımdır. Ən azından özümüz lokal səviyyədə də ola bilər daxilimizdə. Bu da bir hadisədir. Bu pis hadisədir. Bu pis hadisədə insanda müəyyən, hoş olmayan xatirələr oyadır. Amma biz onlardan da önünək götürməliyik. Orada yaralanan və bugün mənim studiyamda əyləşən iki qonağa da mən can sağlığı arzulayıram və orada dünyasını dəyişənlərə Allahdan rəhmət diləyirəm. Və düşünürəm ki, yaxın bir dəqiqə ərzində biz onları bir dəqiqəlik sükutla ansaq, bu həqiqətən də yerinə düşər. Bu qədər. Allah rəhmət eləsin. Allah millətimizin başı sağ olsun. Minnətdaram bugün qonaqlarımız olduğunuz üçün, hörmətli qonaqlarım və hörmətli dinləyicilər, bir daha xatırladım. Bugün bizim 30 aprel hadisəsi ilə bağlı müzakirələrimizdə qonaq qismində iştirak edən Dövlət Neft Akademiyasının elmi işçisi Faiq Rüstəmbəyov idi və Akademiyanın tələbəsi İlkin Şirəliyev idi. Sizə hər yolunuz uğurlar. Terrordan
qorunmağa çalışın siz də. Bu qədər, hörmətli dinləyicilər. Gələn saata qədər mən Tofiq sizə hələlik deyiləm. Gələn saatın mövzusu belə olacaq. Sizi bugün ən çox düşündürən problem hansıdır? Öz problemlərinizi 493 2258 nömrəli telefona zəng vuraraq və 902 SMS nömrəsinə SMS yazaraq bildirə bilərsiniz. Sizi bugün ən çox düşündürən problem hansıdır?